Amerikanın 19 News telekanalının xəbər aparıcısı Winnie Dorch güllə yarasıyla xəstəxanaya yerləşdirilib. RTV Telegraf.com istinadən xəbər verir ki, bu barədə telekanal məlumat yayıb. Qeyd olunur ki, oktyabrın 7-sində Ohio ştatının Lakewood şəhərinin sakinləri küçədə iki nəfər arasında davadalaş olması barədə polisə müraciət ediblər. Polislər hadisə yerinə çatanda bir kişi və qadının güllələndiyini aşkar ediblər. Qadının jurnalist Winnie Dorch olduğu məlum olub. Zərər çəkənlər xəstəxanaya çatdırılsa da kişinin həyatını xilas eləmək mümkün olmayıb. Aparıcı isə təcili əməliyyat olunub.